Bərdənin Qaradırnaq kəndinin 14 sakini polis tərəfindən saxlanılıb. Buna səbəb kənd sakinlərinin haqları olan örüş torpaqlarını tələb etməsi olub. Bugün yenidən bir araya toplaşaraq örüş torpaqlarının kənd cəmaatına qaytarılmasını tələb edən sakinləri sakitləşdirmək üçün əraziyə 100-ə yaxın polis və daxili qoşunların əskərləri cəlb olunduğu deyilir. Ərazidə çəkiliş aparmaq istəyən kənd sakinlərin isə telefonları əlindən alınıb. Xatırladaq ki, bir neçə gün bundan öncə kanalımızda Qaradırnaq kənd sakinlərinin örüş torpaqları ilə bağlı müraciətlərini yaymışdıq. Sakinlər onların haqları olan örüş torpaqlarının kəndin icra nümayəndəsi Ərşad Abdullayev və İlqar Hüseynov tərəfindən saxta sənədlərlə özəlləşdirdiklərini bildirmişdi. Yerə ramzı bizim ağzımızın içindədir. Kimlərsə gəlib bunun hamısını götürüb bizim əlimizdən alır. Bu torpaq da olmasa kənd cəmaatı batasdır. Qabağa baxma, indi hər yer 10 sot, 20 sot məhəllə yeri veriblər. Onda da ev tikdirir, tuvalet tikdirir, bunun da bu qutardır. Və bu malını qoyunu harada saxlasın, iş yerlərdə yoxdur. Getsinlər harada işləsinlər, bu cəmaat balası nəyinə saxlamalıdır?